Ukrayna-Rusiya sərhədində miqyaslı əks-hücum əməliyyatları bugün də davam etdi. Ordu qərargahının məlumatına görə Xarkov vilayətinin Kişorivka rayonu və 8 kənddə nəzarət bərpa edildi. Rusiya hərbi birləşmələrinin Donetskin 5, Luganskın isə 3 kəndindəki mövqelərini itirərək geri çəkildiyi məlumatı var. Müdafiə Nazirliyi bildirir ki, gün ərzində gedən döyüşlərdə qarşı tərəfə aid bir qırıcı təyyarə 6 ədəd tank vurulub, 400-ə yaxın Rusiyalı hərbçi öldürülüb. Donetsk döyüşlərin şiddəti ilə xüsusilə seçilir. Bu vilayətin liman rayonu günlərdir ki, Ukrayna ordusu tərəfindən mühasirədə saxlanılır. Rusiya hərbi birləşmələrinin isə Baxmut istiqamətində hücumları var. Müqavimət davam edir. Xarkovun mərkəzi rayonlarına raket atışları vardı. Ümumiyyətlə, Ukrayna-Rusiya sərhədində hərbi gərginlik yüksək dərəcədədir. Qoşunların cənub təmas xəttində də durum gərgindir. Bir sıra YouTube və Telegram kanallarının video paylaşımlarına əsasən bugün Dnipropetrovskda, Mikolayevdə və Xersonda partlayışlar vardı. Rəsmi dairələr bildirir ki, cənub cəbhə xəttində xüsusi bir irəliləyiş və ya geri çəkilmə müşahidə edilmir. Paytaxtda isə gün sakit keçdi. Ölkə gündəminin hərbi əməliyyatlar qədər bir digər vacib mövzusu Ukraynanın bəzi vilayətlərində Rusiyanın təşkil etdiyi referendumlardır. Rəsmi Kiyevin bu mövzuya dair beynəlxalq təmasları davam edir. Şərqi Avropada bir tək Serbiyanın referendumlarla bağlı mövqeyi müəmmalı idi. Bugün Serb prezident Aleksandr Vučić Ukraynadakı referendumların legitimliyini və nəticələrini Serbiya dövlətinin tanımayacağını bəyan etdi. Bir digər tərəfdən Ukraynaya hərbi texniki dəstək məsələsi də gündəmin əsas maddələrindən biridir. Almanya dövləti 13 ədəd körpü salan hərbi texnikanı Ukraynaya göndərdiyini, Litva isə 25 min dəst hərbi qış geyiminin Ukrayna ordusuna təhvil verildiyini açıqladı. Söz sizdədir Samirə, məndən hələlik bu qədər.